Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada Çölqala məscidində aparılan bərpa işləri ilə tanış olublar. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına və birinci xanıma görülən işlər barədə məlumat verdi. Bildirildi ki, Heydər Əliyev fondu Şuşada daha bir tarixi abidənin, Çölqala məscidinin bərpası layihəsini həyata keçirir. Paşa Holdingin dəstəyi ilə aparılan bərpa işlərinə 2023-cü ildən başlanılıb. Çölqala məscidi 19-cu əsrdə Şuşa şəhərində fəaliyyət göstərən 17 məsciddən biri olub. Məscid Şuşa şəhərinin yuxarı məhəllələrinə daxil olan Çölqala məhəlləsinin Qasım bəy Zakir küçəsində yerləşir. Bu tarixi abidə 19-cu əsrdə Kərbəlayı Səfixan Qarabağı tərəfindən inşa olunub. Məscid minarəsiz formada tikilib. Şuşa şəhərinin əksər məscidləri kimi düzbucaqlı, ümumi girişi isə asimmetrik şəkildə düzülmüş əsas fasaddan ibarət olub. Çölqala məscidinin interyeri tamamilə İslam memarlığına uyğundur. Məscidin daxili hissəsi 8 guşəli 4 daş sütunla bəzədilib. Bu sütunlar ümumi ibadət salını 3 hissəyə ayırır. Məscidin mihrabı ilə üzbəüz ümumi ibadət zalının içərisində qadınlar üçün açıq ibadət zalı tikilib. Məscid Şuşa şəhərinin işğalından sonra ermənilər tərəfindən dağıdılıb və talan edilib. Çölqala məscidinin yaxınlığında isə 19-cu əsrə aid Çölqala bulağı yerləşir. Bulağın divarları dördbucaq formasında olub və yaxınlığında yerləşən məscidlərin üslubunda tikilib. İşğal dövründə bulaq da dağıdılıb, daş kitabələri məhv edilib.